bura müharibə bölgəsi deyil. Bura Bakının günəşli qəsəbəsidir. Füzulinin məcburi köçkünləri olan bu ailə Bakıda da məcburi köçkün həyatını davam etdirir. Atlan Deltidi şirkətinin qaçqın ailəsinə münasibəti göz qabağında olsa da, aidiyyatı orqan olan qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsi buna göz yumur. Musayeva Ruhiyyə. Suraxanı rayonu Yeni Günəşli qəsəbəsi AB masivi. Bizdə əsas problem elə biz 96-cı ildən qaynanamgil burada yaşayıb. Sonra biz bura gəlin gəlmişik. 2 il bundan əvvəl Atlanta MTK şirkəti bu ərazini özəlləşdirib. Elə 2 ildir biz yaz bütün orqanlara müraciət edirik. Heç kim bizim səsimizə, harayımıza çatmırdı. Fövqəladə hallara, qaçqın qoma, prezident administrasiyasına dəfələrlə telegramalar vurmuşuq. Murad, Bahar Muradovanın qəbulunda olmuşuq. Onlar hamısı deyir ki, qaçqın qom bu məsələni həll eləməlidir. Bəli, eləmişik. Əli Həsənovun qəbulunda olub qaynənəm. Ondan sonra komissiyaya göndərdi. Yenə də bir... Fövqəladə hallar gəlib. Suraxanı rayonu icra hakimiyyəti gəlib. Sonra qaçqın qomdan gəliblər. Qaçqın qomda olan nə dedilər son sözləri qalmasın? Elə komissiya gəldi, baxdı. Ondan sonra məktub yazdı ki, biz proqramda Suraxanı rayonu yoxdur. Prezidentimizin qərarı var. Sizi heç kim çıxarda bilməz. Suraxanı rayonu proqrama düşəndə özümüz sizi məskunlaşdıracaq. Heç kim baxmır bizim. Dəfələrlə aidiyyatı orqanlara müraciət eləmişik, baxan yoxdur. Qaynənəm də bu dəqiqə hal-hazırda MVD-nin qosurlarında, xəstəxanada yatır. Kran evimizin üstünə o günləri möhkəm nəyəsə yükə aparırdı. Dəydi, şifrlərimiz qırıldı. Onda insult keçirdi. Qorxdu, elə bildi ev uçdu. O deyir ki, mən buranı almışam da sizin ev burada, o, biz burada yaşaya-yaşaya buranı alıb özəlləşdirib 2 il bundan əvvəl. Yox, yox, biz burada qaçqın kimi məskunlaşmışıq. Birinci onlar bizi məhkəməyə verdi, Atlanta MTK. Sonra biz qarşılıqlı iddia ərizəsi verdik, biz onları verdik, amma yenə onlar qazandılar, bəli. Prezident aparatına qədər bizə bu deyirdi ki, sizə 20 min, 25 min verərəm, gedin özünüzə nəyisə eləyin. Bizə... 25 min dollar, 25 min dollar. Biz 3 ailə 13 nəfərdir. Onu 25 min dollara nə eləmək olar? 6 az yaşlı övladımız var. Çəkirlər, neçə dəfə yıxılıblar, yolumuzu bağlayırlar, körpü salıblar. Bu qarajların qabağında bağlamışlar, baxçanın ətində bizə taxtadan körpü düzəldilər. Bəlkə bir ayda oradan düşürük, indi bu yolu təzə açıblar. Son sözümüz odur ki, dövlətimizdən, prezidentimizdən kömək istəyirik. Qaçqın.com bizim problemimizi həll eləmir. Bu uşaqlar yazıqdırlar, körpələr yazıqdır, caban gəlinlər var. 6 dənə körpə uşaqlar var, qızlar böyüyüb 17-15 yaşında körpə qızlardır. Qorxur, hamısı uşaqlar qorxur. Bu şərait 5 aydır ki, bunlar belə yaşayırıb, deyə bax bu fasonda. İndiyətən tikirdilər, söhməmişdilər qıraqlarını. Amma bütün millət hamı keçir, gedir, elə hamı mayətlər qarır ki, burada nətər yaşayırsanız. Onlar katılamadı nədir, belə biləyəndə evlər sirkələnir. İndi göz qabağında da çəkin. İndi mən də... Bacım xəstəxanada deyim, mən gəlmişəm ki, bunlara şey eləyəm, kömək eləyəm. Bunlar 2 ildir burada bir növrədən başlayırlar binanı tikməyə, inşa eləməyə. Ondan başlayaraq indiyə kimi qazımızı kəsirlər, suyumuzu kəsirlər, işığımızı kəsirlər, özümüz bərpa elətdiririk. Bir 10 gün bundan əvvəl özümüz 100 manat verib qazı çəkdirmişik turbalarla. Turbalarımızı bunlar qırdılar, şlanqla çəkdik. Qaz idarəsi deyir ki, bu olmaz, icazə verilmir. 100 manat verdik, özümüz çəkdik. 2 ildir bunlar bizə başımıza çox müsibətlər açır. Yağış yağanda şifrlərimiz qırılıb, tökülüb. Onlar veş daşıyanda tökülüb şifrlərimizin. Yağış yağanda damır. Onlar bax o gündədir. Pəncərəni də hörmüşük, səs gəlir deyənə. Pəncərənin birini hörmüşük ki, səs küy olmasın. Əgər işimizə baxılmasa, başqa dövlətdən sığınacaq istəyirik. Ora gedəcəyik. Heç bir orqan bizim işimizə baxmır. Səfirliklərə də müraciət elədik vaxtında. İndi bir dənə qərarımız var ki, qaynanamız Balinsadan çıxsın, onu da götürək başqa dövlətə gedək.